Sonuçta kanama hoş gelmişsin. Ben Asıl Asırlı. Bu cümleler sizlerle belli. Düşündüğünüz gibi yepyeni bir oyuna başlayalım. Bu oyunumuzun adı Fortnite. Sizlerle beraber çok Fortnite videoları çekildi. Yanımda Mustafa var. Yani bro Mustafa ile birlikte Fortnite serisine başlayırız. Bu Fortnite serisinde size çoklu videolar, yani Fortnite ile bağlı görev eriyeceği Fortnite'da. Ve satacak Mustafa ile. Bir de oyunlar çıkartmaya çalışacak, görevler elemeye. Acar, bu birinci bölümdür. Acar, çoklu Fortnite bölümü istiyorsanız, bu videoyu sizden 100 like gözlerim. 100 like atsanız, təzə bir Fortnite bölümü gələcək, yəni ikinci bölüm gələcək. Hazırsınızsa, gəlin keçək videoya. Bir də demədim bugün nə edəcəyik. Bugün oyun oynayacaq. İlk bölümümüz olduğu üçün bir dənə oyun sevgəşən oyun çıxartmağa çalışacaq. Yəni birinci olmağa çalışacaq. Gəlin keçək videomuza. Salam Mustafa. Salam Nəsrullah. Necəsən? Yaxşı. Necədir? Yaxşı. Yanımda bro Mustafa var. Onun da kanalı İpton'da olacaq. Onu da 100 abunə eləməyi unutmayın. Hələ ki 60 abunədir. 100 abunə eləyin. Bir dəfə 700 abunə olmuşuq sizlərdən. Bəli. Çox sağ ol deyirəm. Məni 700 abunə elədi. İnşallah yolumuz 1000 abunədir. Gəlin keçək videomuza. Bir də hesabımı göstərdim sizə. Belədir hesabım. Mustafa mənə keçən dəfə pəs olsun. Ona da yenə çox sağ ol deyirəm burdan. Çox sağ ol qardaşım. Gördüyünüz kimi 4 dənə karakterim var və mən bu dəqiqə 65-ci səviyyəyəm. Çalışacağım Fortnite bölümlərini 100 səviyyəyə qədər sizlərlə bərabər göstərim. 4 karakterim var. İndi hansı ilə oynayım bilmirəm. Və mən bundan oynamaq istəyirəm. Yəni bundan xoşum gəlir. Gəşən karakterdir. Sarı rəngi də olmalıdır. Ayda məndə yoxmuş. Evi yox dostlar. Bunu seçək. Bunun sumkası buydu. 2 dənə var. Bir ölmüş balıq, bir də belə balıq. Mən bunu seçirəm. Bir də kazma. Kazma bunu təzə aldım, amma bunu seçməyəcəm. Bir də sarı rəngdə bunu seçəcəm. Bir də ki, bununki çox qəşəngdir. Balino. Sarı balino. Seçək bunu. Bir də bu var. Bunun da hansı idi? Hə, de bu. Bəli dostlar, elə çox uzatmadan keçək Mustafa ilə məşqləşən bir maçımız. Dostlar, gördüyünüz kimi bu dəqiqə hal-hazırda avtobusdayıq. Yəni, samolyot kimi avtobusdur. Hara düşəcəyik? Sən de. Bugün ancaq maç çıxartmağa çalışacaq. Yəni möhtəşəm bir maç eləməyə çalışacaq. İnşallah birinci olar. Sən işarət qoluna düşək. Düşün düşək. Bu arada Mustafa 209 səviyyədir. Yəni möhtəşəm bir səviyyəsi var. Ortaya düşürük, çox çalışmalı. Həmişə öldüyümüz yer. Ora düşməyək, necə? Video başlığında ölməyək. Lazy leg. Yenə lazy leg deyirəm. Liz Lake'da deli gedib ölürük də. Ay, hara gedirək? Yaşı, orda. Mən burada dostlar gördünüz kimi ortaya gəldi. Ən çox öldüyümüz yeri. İnşallah burada ölməliyik. Sən indi oradakı sandıq at. Buradan yerə düşməyə qalxıram. Ölə bilərəm, canı gedərlər. %100 qalxan can eləmişəm. İndi atda baxa bilərsiniz ki, atda görsədi. Çatışma, yani savaş olan yerlere gitmek istedim ben sana. Savaşmak istedim burası. Burada çok, burada çok adam geldi, bana sandıklar tatıklar gelirler. Ama çok şey götürmüyüm de. Savaş oldu diyesem. Diyes. Ama dergik değil. Yani bir yerde sandık olabilir, onu açmak istedim. Onun için. Bu üçüncü burada geçebilen şey diyeyim. Görürsün. Nerede? Ne oluyor bu sence? Nasıl terbiş be? Ya adam vurur, adam vurur. De buradadır. Dur, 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 dur. Oo, geçen tikir ha. Öldüm ben diyese. Bir de dostlar ben yaxşı savaşabilmirəm ona göre. Yani hayda. Arkasından canım bayağı azaltmışam. Gəlirəm yavaş da yanıma. Dikkatli ol. Pompalım varsa pompalı ilə var. Bana da öldürə bilərsən hadi. Hadi.
Ben de... Uyda, 11 tane kalmış diye. Haydır Allah. Allahu ekber. Bende de var. Bunun botuna bak. Ne düşerdi o? Bu nedir? Ne soy kebra? Bas bas bas. Zanım yaktı. Ne Nerede bu oydu? aslında? 11 zanım var idi. 94'ü ne öldürdüm o? Yani mükemmel idi. Ve özümüze geldik. Bu arada Kalkan var kalkan. Galhan Bas bas Özgür. bas. Ben İndi. pompalını götürürüm. İndi ucasına gelmek maksadı. 35 nefer var bu arada dostlar. Yine. Ben. Ya Allah dedik. Dikkatli olarak varız. Öyle deme burada. Maşın lazımdı, sen kartını götür. Mənə maşın lazımdır, götürün qatım oradan. Onlar mənə gözləyirlər orada. De görürəm onu, daşın arxasındadır. O tərəfdən onlara vuran var, ona görə mənə vuran bunlar hələ ki. Nətfə bir fikrim var, hemen çatın işte. De. Arkamız iki, arkamız. Tik. Yaxşı. Dostlar çok çetin bir vəziyyətdəyəm. Bəli, ben izleyirim dostlar. Buradan nə tər çıxma. Üstünde. Düş aşağı. Çok geçen. Düşüm öldürüm onu. Eskimi yoktu. Ayda. Altında da da. De orada da var. Sen görmüyorsan yerinde var adam. Maşın. Riske girerim. Sen kartını götürüp atacağım oradan. Ana kartın. Oraya girip. Çocuktu. Götürdüm. Yo, sen tezden kaydettin. Aa, adam var. Dur dur. Niye değil orada? İki nefer döner. Adam var. Savaşın içinden geçtim. Bela. Bu ne Biraz ses şimdi? olmaz. Ben Orada da o. koyduğum orada. Bir dakika dostlar aşağıda abone ol, like atmayı unutmayın. Ben çok meraklı momentti bu derece dostlar. Çok. Başım Ne? kalktı. Yanımda Yatırım. adam var. İki tane. Külleri yerlerse ne bu da? İki nəfərdilər. Bomba lazımdır bana, raket. Şey atacağım sonra. Bunu. Onun için raket çıkabilir deyirsin ha. Raket çıktı. Ha. De oradadılar gördüm. Geldi. Kaç kaç.
gerçekten mi? Dostlar, üçümüz oldu. Bəli. Yaxşı onu, yəni oyun çıxartmağa çalışdıq sizlər üçün. Əgər videonu bəyəndisiniz, aşağıdan like atmağı, bir də kanala abunə olmağı unutmayın. Mən belə göstərdim, yəni dislike atmayın, like atın. Sizə bu videoya 100 like gözləyirəm. Bu oyun təzə olduğumuz üçün, yəni təzə Fortnite ilə başladığım üçün mən, yəni o həyəcanlandı, Mustafa da videoda olduğu üçün həyəcanlandı. Ona görə inşallah yaxşı oyundu, yaxşı oyun olub. Gələn videolarda görüşərik. Sağ olun, salamat qalın. Mustafa kanallarda, mənim kanalıma da abunə olmağı unutmayın. Sağ olun. Bye bye.